yaşıyorlar fani hayatta. Olmadı olar çün komşu hayatta. Birinin hanımının eline düşüp para, birinin kalbine vurulup yara. Bacılarını verip erere, ancak itibar yoktu dele yezmeye. Geçmiş hanımı saldı tereye, kaynata mühtaç kalıp kürekene. Kardeşler, kardeşler, birbirine aziz sirdaşlar. Derdi gemi aşıp taşan, yollarını çaşan kardeşler. Kardeşler, kardeşler, birbirine aziz sirdaşlar. Derdi gemi aşıp taşan, yollarını çaşan kardeşler. Televiziyadakı apardılar var. Onlarla danışmışam. Gəlirlər sizin evə. Sənin həyatından, bir günlük həyatından geniş bir çəkiliş eləyirlər. Canlı-canlı verirlər efirə. Bayramlı bir gün. Qabaqdan da bayram gəlir. Tamam ki, tam at məni. Qovma əqrama məni. Ekranda görəndə partlayacaqlar. İnfarkt olan ki. Hapsi infarktı! Nəmiş, nəmiş, bayram görsən üçün nə alıb gör nə gözəldir. Geyin, canın üçünsün, geyin, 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 geyin. Baxma, üzvə demirlər, amma səni çox istəyirlər. Gör necə düşünürsən, gör nə gözəldir. Elə deyil, elə deyil, elə bağır, elə deyil. Cəmatın qayınları yeznələrini göndərir Afrika Şirovuna. Bu birisi göndərir Dubai ki geçsin. Yezinələrinin bir sümükləri qızışdır. Mənim də qaynlarım var. Çulayla ölü paltar alıb göndər. Azapar, azapar. Ay, nəmiş istəyir. Azapar, bir dədənin üstünü öhtər, qoy, su yox dəyməsin. Nəmiş istəyir, geyin də bunu. Hadi yavaş yürü de gel çatmak da. Ne olmuyor? Çocuğun da var sana zaman ki. Hadi koydum ben de oturaydım başında da. Ha zaman ki bunu ben teze yumuşam. Hani oturursan sen? Bu, interest adam sen neyse. Cebari göne denir. O televizyadan konaklar gelir. Ha. Gelirsen markete kovrulmuş şey alırsan, fındık alırsan, koz alırsan, bu paklavalardan alırsan kaşe kaşe. Bir de o 50 matı konfetler var, şikolat konfetler bildiğin. Onu laf geçsin, sıfırıya koyayım ya. Pulum verin. Ne bu? Önce vermedin mi o şu saat, o şey? Hadi ben elini cibine attın, az önce verdim o. Hadi kaçladın sen? Yok, cibimde değil, maaşım cibimde değil. Her şey günü 10 maaş, günü 10 maaş pul düşür, kaçlama artık. Yok şey. Git al, git, tez edin, kasa kasa git, kasa kasa git, gel. Yok şey, alarım ha, alarım. Bu ne, nasıl bunu soruyorsun Cevaş? Ne Kaynatan evine gelende, stolun üstünden o barbaris irise kadar yığıştırıp gizlendirsen, şimdi yad adamlar gelir, ne jurnalistler? Süfrə açırsan, git ləpə al, git paxlava, şaqalad al gətir. Hə, yad adamın qanacağı var, mərfət var. Biz təkən çayına bir dənə şikolat içir. Rəstanam qutarı gedir, sən nə qarırsan? Sən nə qarırsan? Bir qurtuma bir konfet, bir qurtuma bir konfet. Sən xəbər var. O günü divanın altına baxıram, konfetləri yeyib atmışsan ona. Konfetləri yeyib atmışsan ona. Kəniz dalı doldu, mənə benim evdə müşoğlu var. Yaxşı, yaxşı. Müşoğlu kimi yerim özü. Orada, bu ne orada? Bu... Ay, bu benim başım güzelləndirdi, ha? Eybi yok, biter gözlerim. Eybi yok.
Sen hazır değil. Sen bu televizyondan adamlar gel. Hazır değil sen öylesin. Ne reksim etim hazırlamışam. Bayramcık, ben çoktan hazırım. Prostat eti kızılar o kadar ağırdı ki. Bak bu var ha, bak bunu. Bunu başıma taktım, başım gecellendi. Mujud, ben bunu ayağıma takım. Necə düşünürsün? Olsa benim ayağımdan başım nefer gibi var ki. İkisi de indir azmirdedir da. Ha. Alttan üstten bu kadar kızıl. Ne takmışsan, ne takmışsan bunlar. Bayramcık. Ben bu kadar kızılları takmasam, atkı da onlar bilirler ki ben zadeganım, ha? Ha, senin kalbinde olmalı değil zadeganlık. Danışığında olmalı sen zadeganlık. O şeyle, giyimle, çeyimle böyle duruşunda. Benden ne gör seni? Ne terem mi? Zadegan böyle olur. Kalbin ne demek? Kalbin. Kalbinde de kalbinde olmalı sen zadeganlık. Yeni poli, ben sonra bakarım benim kalbinde ne demekti. Bu. Abay. Vay, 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 çabuk yürü, harap yürü sen. Nere sokulursan Cavanç, nere sokulursan, ne kaynatasın sen bunu sen. Gezlenin yatak otağı Cavanç. Bunu ben sen dememeli, acıca panetka lazımdı bana. Yüngül var ya. E de burada kırak adam yoktu ki. Kızımdı, gezlerimdi bir de benim. Bir kaynatanım da ne, ne var ya burada? Ta, sen de... Aa, ama dur! Hadi ne oğlum ben bayram? Ya bir yakışır. Anacınız! Ay hiç olmasa kapını duy, ay hiç olmasa geldiğin suratla girsen içeri. Bu kadar da olmaz. Yakışı, yakışı. Bunun da bir taştan, bir kubikten yatak otağı var, koy içeri. Sende de olsun, sende de olsun. Bende de olsun. Gelmiştim, haber vereyim ki televizyeden gelip tökülüşümler heyete. Ya, burada karıca, burada neden görsenim ben, neden görsenim? Çekelim. Yanarsın, yavaş ol. Ne yavaş? İç kaynar, kaynar. Diyan demiş, diyan, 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 diyan. Diyan, al. Konfet de getirmişim, qənd de. Ürəyinə ilə istəyir ondan hiç. Konfet yoktu, bəs. Narahat olma. Bayramla danışacağım. Diyeceğim ki, nə bişim siz üçün pingivin deyil ki bu soyuqda diyansın parkovkada. Yaxşı bir de iş düzəltsinler sana, iç. Var, pingivin mən dözənə dözməz. Bu nə yaşayışda, belə yaşayışda. Ben fikirleştim şimdi, bak sen... Salam, hoş gördük aziz tamaşaçılar. Canlı efirdə hər birinizə bir daha salamlar. Hər həftə olduğu kimi bu həftədə tanınmış bir iş adamının evinə gəlmişik. Amma bizim gəlişimiz onlar üçün sözün əsl mənasında sürpriz olacaq. Çünki onlar bizim gəlişimizdən xəbərsizdirlər. Gördüyünüz kimi onun evi çox möhtəşəmdir. Ötəmin. Gələndən ağır. Ну, значит так, Bayramcık, gün edirim. Gör sən neyinirsən. Burası 53'ten. Televizordan ki mühürü gəl, səndən müsabiqə götürəcək ya. Ne götürəyə? Müsabiqə alacaq ya səndən. Onda sən day, belə vəhşi kimi, bak, belə götürüm. On dakika böyle yiyemə. Mən kimim? Zidin yanım. Görməmiş olma, biraz mənim kimi zədəgan ol. Başa düşdüyün var əmçik. Mənim mə görməmiş? Mənim görməmiş yoxsa sizin nəsindir görməmiş? Kim? Jülyen, tuzik üzü divara duranla necə durursa, sən elə dur zəhmət olmasa. Kimə deyim sənə? Kimə deyim? Mədis. Nədir? Məmiş, hə görməmişsin nəhlində. Kimin? Görməmişsin kökünüzdə, soyunuzdə. Ha, sən də öldürdün. Toyda antrikotu dürdürmüşdün ağzına. Kamera çəkən gələn kimi gördün, utanırsan. Antrikotu dürtdün ağzına, boğazında qaldı. Toy gecəsi mən səhərə qədər çöp çaxtarmışam. Əsəbimdən patlayırdı. Bizim nəsini görməmiş? Kim nəsini? Toy günü o qədər yemişdin ki, şalvarın düyməsi pıttıqdilə patladı. Bir əli şalvarın başında, bir əli qoçəli oynayır. Yadına gəlir, hə? Yaxşı ki, qardaşım gəldi, mənə birimdən qırmızı ilədi götürüb səni belinə bağladı. Yadından çıxıb, ay bayram! Kimi belinə bağladı, qırmızı? Həmrə səni belinə bağladı. Ay, qırmızı ləkdə olmaz. Ha, düzəldin, hə? Sizin nəsini mən tanım. Mən var boyda bu. Ne düz almış? Ne düz almış? Bu evde hemen bu iş adamı nece yaşlıyor? Gelin arkamca. Dur
Dur lan, ben döveceğim. Ben dur, ziyaret edin. Bir zamanların meşhur klarnet ifaçısı. Bugünün sayılıp seçilen iş adamı Bayram Məllim necə var hanım? Hem mənə maraqlıdır, hem de tamaşaçılarımız. çok güzel nöqtəyə toxundunuz, çok güzel sualdır. Ben sizin bu cebinizden, keşiminizden böyle bir sual gözlemirdim. Təcrübələndirdiniz mi? Bilsiniz əlim, ben insan gələk, çok özür istəyirəm, insan gələk ilk növbədə öz cebinlə görmüşsünüz. Sonra danışırım. Mənim böyle bir sözüm var, çok özür istəyirəm. Çok güzel sözdü, o deyir. Ben bunu hemşe el məclisinde zanda deyirəm böyle. Deyir, kamil bir talançı olsa da insan... Dede. Yaxşıdır yarımçıq papaqçılıqdan. Neyin? Söz mənim sözüm. Bizim bu mənim ki, her yerde deyirlər ki, bu bayramın sözüdür. O çıxı yani, nasıl bu iskazal gibi? Yəni sözümü nəyə gətirəm? Mən yox. Yəni mən yenidir mən söz dedimsə, yəni onun şeyində mən yəni heç bir yerə söz şey eləmərəm. Bizmi? Yəni mən bir söz dedimsə onun ətrafında yəni deyə bilmirəm nə sözdür. Başqa sual verək. Başqa sual. Başqa nə sualım var? Siz benim otağımda ne inirsiniz, özde yatağımda? Bayramı gözlerdiler. Ben de bir rahat yer aktarırdım. Baktım gördüm öyle sen otağından rahat yeri yoktu. Ona göre geldim bura. Bayramı gösterirler orada. Babayı mı göstereceğim baba? Durun ayağa. Tez tez durun ayağa. Durun çıkın benim otağımdan. Gedin kızınızın yatağı otağı benim otağımdan da rahattır. Durun gidin onun otağında bakın. Ay, burada o... niye uzanmışsınız? Oraya bayram koymur. Değil ayıptır. Kaynata gelip kızının yatak otağına girmez. Benim otağım olar ama he, ayıp değil. Bu ne bir yabırçılıktı? Durun çıkın otağımla. Aa, tez elin durun. Bunda bir yatak otağı var. Ah! Bakmıram. Bunun yatak otağına zanına bak. Hiç sözüm yoktu size. Ben hemşe her yeri derim. Orada da tanırlar. Yeri gelende de beni karşıda da tanırlar. Yani bilirsiniz deyir, her bir insanın, her bir insanın anadan olanda o, ister istemez adam ağlıyor da çünkü anadan olmuşsun, bildin mi? Ağzı bile bir iş değil. Bilirsiniz. Bak bu Bayramçık çok haddinden artık tezabekar adam olduğuna göre demir. Tezabekar adamdı da yani özünden razı değilim. Mesela например, bu Bayramçık jivotu aç olanlara jivotunu doyuzdurup. Jivotun karnı. Canlı efendi, canlı efendi. Yanda. Mesela bak bu Bayramçık, например, ham ya rukasını uzadım. Bizim evde bir tuzikimiz var, sizden yaxşı olmazsın. Ya, sizin öz yeri uzat, tuzikini öz yeri. Birinci məlumə, Deməli o tuzikə o kadar bahalı yeməklər alıp getirir ki, birini de mənə söz. Bahalı yeməklər alıp getirir ki, tuzik həmişə ona minnettarı hissiyindən ayağının altına uzanır. Ehtiyac yoxdur. Ayakkabılarını yalıyor, uzanır və belə. Tuzik belə eləyir. Yəni belə tərbiyə görübdür. Amma, например, məsələ üçün Bayramçık bacısına, bacısının ərinə,
kardeşine, kardeşinin cinasına defterlerle el tutmuştur, kasını uzatmıştır, onlara bakmıştır. Ama ben barem ki kohumlarından Tuzik'imin barem ettiği hürmeti görmedi. O boyda el uzattı, o boyda. Ya, ama onlar bir hürmetler. Ya biz bana lazım da ölçü Tuzik şimdi. Bana gelsin, benim bu var. Benim elimin altına böyle yakın böyle. Niye o benim lazımdı? Yok, ben öyle insan diyorum, bana lazım diyor. Hoşçu, ben kovumsun, seni ben adam yollayacağım. Diyelim git oradan, ben çöreğe al, kaçış gidip gel bari sen. Ben toptu, attım git. Bana lazım diyor Tuzik'le eylemek burada. Ama başı çatmıyor. Bu durumda niye canlı efire çıkıp ağzına gelen danışır? Dünene kim badımcan yemekten gözü karalırdı. Yeriyende yıkılırdı ye. Bu fasad boyasıdır kardeşim. Fasad boyasıdır. Bu elə bir şey. Bir de dur üstüne. Baxın siz. Hay can anam atam. Hay can. Ayak üstüyüm. Ayak üstüyüm. Ha ne olur ki? Bayram Efrat. Efrat nerede? Televizyona çıkıp bayram. Çatkı çıkıp televizyona. Ne deyin, ne deyin? Abursuzluğa bak ha. Şerefsizliğe bak. 9 milyon adam kabağında deyir ki, ben onu saklayayım. Ay görmemiş, ay görmemiş. Üzür istedim, görmemişim pul oldu, vurdu çıktı Efrat. Pulun verdi çıktı Efrat'a, ne ma? Öyle bir dakika ben. Ha, kaşımın ortası. Ben sənəd boyu verib yığıram Efri. Ona mən sübut eləyəcəm ki, 9 milyon adamın qabağında pürüz bütün Azərbaycanlılar dünyada nə qədər var, hamısı biləcək ki, görək məni o saxlayıb, yoxsa mənim anam, atam, ulqumum, dilçəyim, qaşımın ortası sən dəniz. Nə yaxşı deyəm? Ona bax ya. Mangal alıştıran beni. Buyurun, ne olur? Ne olurdu? Cuman kulaklar geldi orada. Pileme, yoksa tüstü beni boğur. İndi kebap pişirirler. Koydun konaklar çıkıp gidiydi. Ondan sonra rahat kebabı pişireydin. Rahat rahat da oturup yiyeydin. Yedi sen ne ki sen ne dedin? Sen öz yemeğini fikirleştin. Ben fikirleştin sen güya. Bu. Ben bunu kebap şirin yemeğimi üstüne eləmirəm, ben bunu zamanında nəsini partlatmaq üçün eləyəm. Doğru görməmsən, bana fahayı yürmaz, sen çağırmağı evine kebap da çəkir, qəşən hamı partlayır, nəsil kök partlayır, birdən-birə görürsən deyə bildin, həmişə yediğin şey deyil, birdən-birə gördün, pul geldi, ət gördün, bildin, o partlatmaq istəyirəm nəsə, o cəhətdən mən. Yəni qonaq üçün pişirəm, bunu mən sənin üçün pişirəm. Bayram, o manav deyil, manav kebabı özü çəkir. Dayı kaynatasına çektirmiş. Manapın kaynatası sağlığını, hürmetini saklayan adamdır. Ama sen onu saklayamadın. Niye Bayram? Nereden sakladın? Nereden sakladın? Değerli tamaşaçılarımız, birbaşa yayımız devam ediyor. Durna Hanım'dan müsahibemizi aldık. Bayram Məllim bize bəh mangal hazırlayıp, şimdi görək burada neler baş verir. Bayram Məllim bizim için neler hazırlayacak. Bütün bunların hamısını birazdan bileceksiniz. Yaxşı, bir də yığaq, yaxşı. Bir də yığaq. Üstərəf qudurqanlığa bax ya. Ha, buna bax ya, bu ulduz xəttlərinə tutur, deyim ki. Ulduz, hə, tuş, dədəsi qurbandı, sümü yeyini qanı idi. Bir dəfə yadımdadır. Buna baxa götürün, deyim. Bir dəfə yadımdadır. Dədəm qurban. Bir dəfə rayon sakini kimi müsahibə vermişdi. Ondan sonra bütün maşının dalını, qabağını, hamısını pres eləmişdi. İnanırsınız? Düz işte. Başdaşına kimi pres yazırdı. Hə, o kişinin oğlusunda həsən. Hansı kişinin oğlusun həsən? Həsən kim olmuşsan həsən? Yaxşı götürmə, yaxşı götürmə. Hətər sistemsiz gül kimi özü ayaq hiss edirdim ya. Gördünüz mü qanım qarabda? Deməliyim.
Çay süfrəsindən bunu giyindim, arıq görsəsiniz da, mənə qara rəng giymişəm. Amma bir zədəqən kimi... Bir zədəqən kimi düşünürəm ki, mən belə bir figarolu bir blatya giyinərəm ki, Jülyen desertəsində hazırlasa, desertlə mən uyğun gəlim də. Belə bir zədəqən kimi, kübar bir xanım kimi. Az! Durna! O silikon dodağı uzadım efirdə, gülünç günə qalmağım bəs döyür. Hələ bir mənim adımı da çəkib, mənə biabır eləyirsən. Hə? Silikon? Yəni, bax, gördünüz kimi, Murad müəllim, bu manqalı görünüşü, bax, burada bu xüsusiyyət... Mən də onu demək istəyirəm ki, əziz tamaşaçılar, Bayram müəllim bizə əməlli başlı xəcalət verir. Manqal hazır, kömür hazır. İndi birazdan bizə yeyib içmək vermək istəyirsiniz, deyək. Var, var. Mən çox adamları çörək vermişəm, çörək əlini tatlı. Yaxşı, bu aqsaqqal kimdir? Bu aqsaqqal kimdir? Hə, danışsın, özü danış, özü danış. Kimsiz aqsaqqal? Bayram müəllimin nə işi? Bir də onu hələ o tərəflərə çək, bağa baxsan, sən öbələ. Burad, bu soyuqlayıb. Sən ağıllı çək. Şehir soğuşmayacaq, görək hələ kimdir. Yox, kimim mən, danış, kim sən danış? Bayram müəllimin nəyisi? Siz xoş gəlmişsiniz. Həmşə siz gələsiniz. Sağ olun. Mən Bayramın qaynatası. Qaynatanızdır. Yox, qaynata nə? Qaynatçı olub əvvələr, Cavabınızı qaynatanız çəkir. Qaynat. Hə, qaynatçı olub da, qaynatçı olub. Yox, nəyə qaynaq eləyirdiniz? Qaynaqçı olub əvvəllər, yaxşı kebab pişirdiyinə görə kebabı düşürdü, ona düşürdü, danışdı, özü dedim belə. Bəli, özünüz danış, bax, yəni bu gördüyünüz manqalı mənə İngiltərədən göndəriblər. Kömrü haradan göndəriblər? Kömrü İsveçdən, İngi, bax, bax, əti. Xüsusiyyətə bax, bax. Fərqli qızarmaq. Bəli, qızarmaq. Ət haradandır? Bayram! Elə öz əti. Bayram! Heç utanmırsan, Bayram, burada. Qaynata kürəkən kebab pişirirsiniz. Ya. Bəzi bizə video çəkdirirsiniz. Nə baş verir? Yazıq Yeznəviz mənim nə bişib. Qovqada, soyuqdan, ay qardaş, burnundan buz salmış. Qaynatasıdır o kişi. Bəli, qaynatasıdır. Bura çox qaynatçı oldu. Yo. Qaynatçılığı da var, qaynatalığı da var bunun. Bura tutulur mu? Bura tutulur mu? Morini düşübsən, kölgə kimi Məmrək amca. Nə? Kölgə? Ay, yazıq. 150 kiloluq pivə boçqasının belə figuralı kölgəsi olmur, sevinmə. Bura bax, Durna. Çıxırsan efirə. Dediklərinin hər birini təksib eləyirsən. Məndən üzr istəyirsən, yoxsa sən başı boyun açacaq. Eşitdim mən? Ay, yetdi sıfət. Az, bəs deyirdim ki, mən Azərbaycan kanallarına baxmıram, nə oldu? Sözümü nöqtə virgülünə kim əzbərliyim sən? Az, artıq əskik danışma. Çıxıb deməsin, mən də çıxıb sizə bir abur eləyəcəm. Va, gördün mü, öyle koymadın zədəqanlığımı yaşayayım. Az, ne deyəsən? Ne deyəsən? Söz mü deyəsən? Az, deyil adına, birbirini denən mən ne deyim də? Nüş darxırsan bu dəqiqə gözdə. Badımcanı ipə düzməyindən başlayıb, ləvəngi eləməyindən keçib, tortun içində badımcan qoymağından tarın. Az, göməsən, az, sən özündən qalışsın. Məyəmi daşmaz. Az, belə. Məhdi. Özündən də. Hə. Yoxsa əvvəlcə məndən daha sonra mən sənə danışacağım. Hoşun gəlir də səndən danışanda, hə? Geçmişimi yadıva salıram axı. Xanım nə deyir, ay Bayram müəllim? Burada çox maraqlı məqamlar baş verir, əziz tamaşaçılar. Nə baş verir, bizə də bir açıqlama verin. Narahat olun, bir iş tapaya ucuzu qaşayırdım ona. Ne deyir xanım? Bəli, indi... Bilirsiniz, bizim ailə çox mehribandır. Mən ümumiyyətlə öz qardaşlarımı... Dəhşət mehribansınız. Çox istəyirəm. Bayramıysa, lap çox istəyirəm. Varlanandan sonra isə... Başımı kırıp gitsəm. Daha çox istəyirəm. Bayram əmin olmaz. Ya. Başı da. Məni kırpını çəkin, məni. Mən buradan sizin efir vasitəsilə deyirəm. Ay, alə dağdan! Getmə. Ay, vicdansız! Getmə, çox canlıdır. Köçəri bir quşdur.
Erinki yeri soyuq oldu. Köçəri quş kimi uçub isti ölkələrə gedəcək. Nəbişim də uçub mənim yanıma gəldi. Nə baş verir? Necədir? Aktrisa sağlığı necədir? Çox tamaşa danışırsınız. Fraqment idi. Bu düzdür. Yəni çoxdan aktrisa sağlığı. Film çəkmirik, biz tamaşa göstərmirik. Amma təbiili yoxdur. Razı ki təbiili yoxdur. Amma tanım aktrisadır. Tanımda vardı. İndi anladım səbəbə də əməkdar artist olar. Yəni elə istəyir. Biraz təbiili idi amma sünnili daha çox idi. Nə? Bir dəqiqə. Diqqət kamera mənə. Sündə də. Sünü oynamır, sünü sən oynayırsan, ha? Artik! De, burası qardaşım. Sən kimsən, ha? Gədim, çıxıb, ATV kimi kanala efirə deyirsən ki, sən mənim göməsən çörəyiniyim ki, mən. Kimsən, ha? Sən əməsən ki, ha? Kimsən, sənim 100 dənə pekarın olacından ölürəm, gəlib oradan bir dənə çörəy almanam, mənə. Mən çörəy, mən bir dədəm qurban çörəy yeməmişəm, mən bir dənə anama boğuşdur. Yaxşı, qarım. Bayram, mən münasibətiniz. Nə deyir? Mən bir dənə anama boğuşdur, o da 3 ay südə görəm. Qəhərim xarabı səni bu! Qəhərim xarab oldu. Sürkələ. Günah sənədir. Günah! Günah! Günah səni buna umranıyım. Yəni çat ki buna umran. Sən niyə görəm? Günah bizə kimdədir? O qəbirdə belə uzanıb yatırıq dədəm qurban. Günah ondadır ki, sənlə məni qardaş elədi. Sənlə məni qardaş elədi. Elə bil rəhmə dalmışdı. Ən yaxşı yeri sənə saxlamışam. Donursan? Biraz düşürəm də. Qardaşlarım sənə gül kimi iş tapmışdı. Qışın ortasında maykasız gəzirdin. Sən də elə qardaşlarım, qardaşlarım deyirsən. Onlar da məni hamama kisəsi düzətmişdilər. Keç otur maşına. Səndən işim var. Yox, nə lafsın da. Mən təzə ailə qurmuşam. Keç otur maşına deyirəm sənə. Cəld ol, işim var səndən. Ora yox, hara gedirsən? Arxaya. Buna bax. Otur. Murad müəllim, qoy mən bunu deyirəm, qoy bütün Azərbaycan eşitsin. Mən bayramı çörəyini yeməmişəm. Kim olub ki, mən o çörəyi yeyim? Üzr istəyirəm, bizim bir qardaş üçün söhbətimiz var. Aparım, mənə də pul. Murad, niyə müdaxilə eləmiş, apardı kim ki, niyə? Niyə? Ay, sağ ol, çox gözəl apardı kim ki, qəşə müdaxilə eləyirsən. Çünki böyük şəxsiyyətdir. O qədər böyük şəxsiyyətdir ki, onun çörəyini yemək üçün o mənim kimi adamların başı üçün. Elə də. Çox böyük şəxsiyyət, biraz əvvədən çıx ora, çıx ora qoy səni qurub. Bura. Çək ilə, gör nə böyükdür şəxsiyyətdir. Həqiqətən də, yəni. Lazımdır. İnandırım sizi Muradlan, mənim dədəm qurban öləndə. Mənim gözümdən bir qram yaş çıxmadı. Çıxmadı da, bilmiyorum, evlat kimi mən etiraf edirəm bunu. Nə oldu, nə sordu? Həmən günü ya qurban rəhmətə getdi, ya da Aba, eyni şey, yəni bir qram üçündən deyilən bir ağrı bu keçdi. Ay, atam öyür, mən həmşə hazırlamışam şey. Bayram çox mənim atam olardı. Bayram atam olardı, qurban qardaşım. Heç qardaşım da az deyil. Elə bayram mənim atam olardı. Elə atam, nə qədər oldu, onda atanın da əziyyəti olub. Yox, o deyil, o deyil. Yəni, çox malalama, yəni atadır. Bu da mənim qardaşımı etiraf edir. Sağ ol. Düş aşağı. Düş aşağı dedim sənə. Ay, baharın second hand-i. Çəpişi nə bir şey. Bir elə 30 çörək kəsmişik sən də. Gəl gedək canlı efirdə də dinən. Arvad hesabına dolananda birinci mənim hesabıma dolanırdın, yoxsa baharın? Elə də öyle, elə də öyle. Hə, necədir bə? O ən çox oxşan bayram var ha. Qısaq mən onu bir günə salım ki, heç dədəsi qurbanı da tanımazsın. Sən mənim qolumu üçün bilirsən də, nə? Yaxşı görək edə. Qolumun gücü. Bu, qolunun gücü var imiş bunun. Elə danışırsan ki, qayınların bahar elə bilər ki, məni vurmuşsan ha bir dənkdən. Nədir? Bəlkə vurmuşsan mən, hə? Yox. Bəlkə döymüşsən mən? Mən demək istəyirəm ki, yox, mən demək istəyirəm ki, Nazlı, axı mən mənim bir əlimdə iki qoz sındıra bilirəm axı. Hə, mən onu demək istəyirəm. Qalxın, hə.
Şöyle dedim ki çıxıb məndən özür istəyəcəksən. Məndən özür istəyəcəksən efirdə. Eşitdin? Özür istəyəcəksən məndən. Ay, hər dəqiqə, hər dəqiqə, hər dəqiqə. Keç o tərəfə. Əl çəkin. Bayram. Bak, kırmızı turpa oxşayan arvadım var ha. Ona deyirəm ki, efirdə çıxıb məndən özür istəsin. Eşitdin sən məni? Adanız, burada müxbirlər gəlir, məni çəkib elirlər onların yanında, məni tutmaq çıxırmə! Mənə aidiyyatı yoxdur! Çıxırmə! Arvadın çox məndən üzr istəyəcək, eşitdin sən məni? Sən məndən bax çıxırmə! Əziz tamaşaçılar, Bayram müəllimin evinə reportajımız davam eləyir. Burada hadisə baş verib, bak görürsünüz, əməlli başlı qırğın olub. Qabları qırıblar, mürəbbə qabını da dağıdıblar. Vay, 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 hamınızın gözlədiyiniz sualı verəcəm Bayram müəllimə. Bayram müəllim, nə baş verir? Sizin ailənizdə söz-söhbət var. Bu da daviyə səbəb olub, xahiş eləyirəm. Bu cavabı gözləyir sizə, nə baş verir? Çox üzr istəyirəm. Sə danış, vəziyyəti danış, vəziyyəti danış. Yox, bəcə sən danışasam, bir də üzr istəyirəm, qardaşım. Yəni, hər şey aydındır, hər şey görünür, nəsə baş verir, danışın. Yəni, bunun bir təməl nöqtəsi var, bir təməl nöqtəsi var. Bu təməllikdən qardaşım danışsın, mən daha çox danışdım qardaşım. Nə baş verir burada? Biz bütün tamaşaçılardan üzr istəyirik. Bilmirəm, bununla bax verəcəksiniz. Bu bir şovdur. Yəni siz evdə bir-birinizə şov göstərsiniz? Yox, biz şovunu özümüzə yox, sizə. Məsəl üçün sizə, siz tamaşaçılara göstərir ki, reytinginiz bol olsun, üzünüz gülsün. Yəni bir belə şeyi dağıtmışsınız, xərcə dəyirmi? Xərci bu xırda şeylərdir. Reytingdir, çox xırda şeylərdir. Əsas odur ki, üzünüz gülsün, gözünüz gülsün. Ümumiyyətlə deyim ki, bizim nəsil yumora meyillidir. Yaradıcılığa çox meyilli. Rəhmətli atam... O bu vəziyyəti görsəydi, dirilərdi. Sən ölənlərin, görə ölümdən danışıram, mənim ölümün sözünü kəsmə. Deməli, rəhmətli atamı... Bəli, necə rəhmətli? İmkanlı adamlar aparardılar özlərindən Dubaya. Dubaya aparardılar atamızı. Amerikaya aparardılar onu özlərindən. Onları əyləndirirdi. Bilincə, ona pal-paltar alırdılar, maşınlar alırdılar. Rəhmətli atanız bu işlə məşğul olur. Bəli, telefon alırdı. Sadəcə hobbisidir, sevirdi, yumor sevirdi. Babamızdan atamıza, atamızdan bizə keçən bir tarz. Qanla keçir. Bəli, qanla keçir. Qanla keçir. Gördüyünüz zaman şov olur. Başayın, başayın, başayın. Şöyrə yenə vurgulamaq istəyirəm. Yəni, biz bunun hamısı... Bunun qarqçıqlar ki, hamısı. Ağırdan başqa. Bunu göstərmək istəyirəm. Keç canlı efirdə etiraf elə görüm. Birinci mənim körəmi yemsən, yoxsa baharım. Gəl, keç. Yeznəmiz də gəldi. Sarı. Yeznəmiz də gəldi. Şovunuz davam edir, eləmi? Bəli, şov davam edir. Siz, mən də sözü burada saxlayaq, siz yaradılığı çəkin. Nə deyirsən? Nə deyirsən? Özür istəyəcəyim mənə, yoxsa bana öldürəcəm. Aydın, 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 toylarda üz cırmağından adam ağlatmalı. Ve ay yaptı. Bayram! Dedim sen benden özür isteyeceğim adam. Çok üstü. Özür üstü, değil mi? Özür üstü. Kaçın. Operatörler gel, vamca gelin, bana çayın, ben sen onları yedim. Ben kaçırma! Dedim sen arvada yine benden özür istesin. Kaçırma! Arvadın çok benden özür isteyecek. Eşitin sen beni. Sen de bak çıkaralım. Konum komşu kaldı. Bayram müəllim niye bu suala cevap vermiyor? Belə oliqarx yoxdur. Belə apelsin, yəni oliqarx dünyada birinci dəfədir. Yəni, yenə deyirəm, biz hər şeyi etmişik ki, tamaşaçılarımız istirahat eləsin. Pul bizim hər şeyimizi dəyişə bilər. İçimizi ki, dəyişmir. İçimiz elə qıcıdır ki, qıcıdır. Yox, qıcı biraz ağırsızdır. Qardaşlarım gül kimi sənə iş tapmışdı. Qışda maykasız gəzirdin, e? Maykayla gəzirdin. Yavaş, yavaş, at örüklənməsən, e? Daha görürüz. Ay, vicdansız! Köçəli bir quşdur. Quşunu sarı uçub onda. Onun ki yeri soğuk oldu. Suyunu oynamır, suyunu sən oynuyorsan, e? Artist! Dehmoklusun. Artist! Biz tiyatrdayı. Bir dəqiqə dayan. Sizin qardaşım. Qardaşım. Bəs siz nəyimin böyümüsünüz? Mən dədəm qurbanım. Mən bir dənə anıma borcdur. Yaxşı, qəhərlənmə, qəhərlənmə. Nə oldu? Anıma borcdur. Çox maraq, Murat, sən çox maraq. Mən inandım. Çək də. Mənim dədəm qurban öləndə gözümdən bir kürəm yaş çıxmadı. Evlat kimi etiraf edəm də bilmirəm nə oldu mənələ də. Belə bir sözüm var, çox özür istəyirəm. Gittim.
Artık içlerden... Çamayı bilir. Ha. Ne götürün sözüm ben ya?